Mənim əzizlərim salam. Eman mətbəxinə xoş gəlmisiniz. Bugün mən sizin üçün Azərbaycan milli mətbəxinə, şirniyyatına aid süt çörəyi hazırlayacağım. Süt çörəyini hazırlamaqdan ötəri bizə nə lazımdır? Bizə lazımdır 1 kilo un, bizə lazımdır 1 stakan şəkər, bizə lazımdır 200 qram yağ, bizə lazımdır süt. Südü biz prosesdə ayırlayacağıq ki, dəqiq nə qədər xəmir tələb eləyir mayını. Duz, sarı kök, yumurta, maya. Xəmir üçün nəzərə alınan yağı əritdim ki, yağ isti olmasın. Əks halda bizim yəni ki, hazırlayan xəmiri yandıra bilər. Süd ilıqdır və mən nə edirəm? Mən həmişə kimi aparı hazırlayıram. Mən yarım stakan su əlavə edirəm qabın içinə. Burada bir xuriyə qaşığı mayadır. Bura əlavə edirəm bir xuriyə qaşığı şəkər və bura əlavə edirəm 2 xuriyə qaşığı un. Nəzərə alın ki, apara hazırlananda xəmir üçün nəzərə alınan ərzaqdan şəkərlə unu istifadə eləməyin. Yəni sizdə kənarda yanınızda şəkər də olmalıdır, un da olmalıdır. Və bizim apara aktivləşənə qədər biz quru ərzaqları hazırlayacağıq. Mənim əzizlərim, mən aparanı araşdırmışam Google-da tərcüməsini. Google-da tərcümə gedir xəmir. Mən belə deyim, apara nədir? Bizim loru dilində düsük, balata. Biz aparanı niyə hazırlayırıq? Biz əmin olmalıyıq ki, bizim mayamız aktivdir və apara ilə hazırlanan xəmir daha keyfiyyətli olur və gözəl. Hava günəşlidir və mən belə pəncərənin üstünə qoymuşam ki, aparamız tez hazır olsun. Mənim əzizlərim, apara gələnə qədər mən quru ərzaqları qarışdırıram. Xəmir yoğurulan qaba mən unu boşaltdım. Bura əlavə eləyirəm 1 stakan şəkər. Onu vurğulayım ki, 1 kilo una 1 stakan şəkər, yəni 200 qram şəkər tam kifayətdir. Siz 1 kilo una artıq şəkər əlavə eləsəz, sizin xəmiriniz çox gec acıyacaq. Buna əlavə eləyirəm çay qaşığı dolu olmayan duz. Duzu niyə bu qədər az edirəm? Əks halda şirin çörək bir balaca duzlu olacaq. Bura əlavə eləyirəm çay qaşığı dolu olmayan sarı kök. Bunu yaxşı hamısını qarışdırıram. Un ələnibdir və onu sizə məsləhət bilərəm ki, xəmir yoğrulan gündən bir gün irəlidən bütün ərzaqları otaqda saxlayın ki, bütün ərzaqlar otaq temperaturunda olsun. Biri soyuq, biri otaq temperaturunda yox. Ümumi süt çörəyi üçün bizə lazımdır 5 yumurta, ikisi istifadə olunacaq xəmirə, üçü çörəklərin üstünə. Və təbii ki, mənim aparam hazırdır, aktivləşib və xəmiri yoğurmağa biz davam edirik. Əlavə edirəm 2 yumurtanı. Əslinə qalanda, deməli, süt çörəyin xəmirinə gedir 300 milli süt. Mən hələlik ilıq südü 1 stakan əlavə edirəm. Bura. Mən əlavə edirəm aktivləşmiş aparanı. 1 stakan süd eləyir 250 mg. Mən onun keyfiyyətin dəqiq əmin deyiləm deyənə
Məndə yenə süd var və biz prosesdə heç olmasa yarım stakan əlavə olunmalıdır. Ona görə də reseptdə yazılıb 300-400 mg. Yarım stakan südü əlavə edirəm. Və gözləyirəm ki, biraz da un qarışsın. Axırda əlavə edəcəm yağı. Biraz da süd əlavə edirəm. Xəmirin maye aparmağı unla əlaqəlidir. Ehtiyac var. Və mən əlavə edirəm yağı. Xəmir hazırdır. Xəmirin hazır olmağını hardan bilirəm? Xəmir qabın difarlarından yığılır bir yerə. Xəmirin gözəlliyinə baxın. Xəmir artıq əlimin altında eləcənə elə hiss edirsən ki, deməli, gəlmək fikrindədir, belə deyim. Bak, bu kıvamı da bu olmalıdır. Bərk xəmir olmamalıdır. Mən xəmirimi boşaldıram qabın içinə. Baxın, görün bu xəmirini. Əllə xəmir yoğuran xanımlara bir məsləhət. Xəmiri yoğurduz, xəmiri yığdı samsın bir yerə. Ən axırda yağı deməli gəzdirirsiniz xəmirin üstünə və əlinizlə o yağı yedizdirin xəmirə və sizin belə bir mükəmməl gözəl xəmiriniz olacaq. Məvəzərim, xəmirim gəlir. Xəmirin havasını çıxardıram. Və mən bunu bıraxıram. İkinci dəfə gəlsin. Xəmirim ikinci dəfə gəlir və mən neynirəm? Xəmiri bölürəm 3 gündəyəm. Və alınan xəmiri mən bölürəm 3 gündəyəm. Gündənin biri olacaq 600 qramla. Bu oldu bizim ikinci dəfə gələn xəmiri havasını çıxartmaq. Deməli, mən indi bunu kündəliyirəm və gözləyirəm ki, üçüncü dəfə gəlsin. Bu vacibdir ki, xəmirdən mayanın iyi gəlməsin. Xəmirimiz gəldi, bir dəfə öfkələdim, ikinci dəfə xəmir gəldi, böldüm kündələrə, yenə məqsədli şəkildə biz kündələri kündəliyəndə hava çıxır ki, xəmirdən maya iyi gəlməsin, turşumuş iyi. Kündələr gələnə qədər mən yumurtanı hazırlayım, çörəklərin üzünə çəkməkdən ötəri. Onun üçün mən neynirəm, 2 yumurtanın sarısı.
ve bir yumurta bitöy ve bir yumurta bitöy, bir xoriyə qaşığı duru yağ. Mən bunları belə qarışdırıram və bırakıram ki süzülsün. Xəmir yenə gəlir və mən kündəyə forma verirəm. Çörəyin formasını. Deməli, kündələri yaydım, forma verdim və mən indi bir daha gözləyirəm ki, artıq bu kündələr də gəlsin və biz süd çörəklərimizi sobada bişirək. Süd çörəklərim artıq hazırdır. Gözlədim. Bax, bu cür nə gəliblər. Baxın, görün. Yəni, süd çörək kündədə bu cür gəlməsə, biz istədiyimiz nəticəni əldə edə bilmərik. Bu mənim hazırladığım yumurta. Və bu hazırladığım yumurta üzünə çəkmək üçün çox ehtiyatla çəkirəm ki, kündənin köpün yatızdırmayım. Süd çörəyin altında qəşək tiflon, xüsusi tiflon listi. Süd çörəyin xüsusiyyəti var yapışmağa, ona görə ki, xəmirində şəkər var. Və bu cürlə mən bunu üzünə yumurta çəkdim. Və biz indi süd çörəyin üstünə, bax, bu cürlə naxış çəkirik. Qamı çatdırmaq istəyirəm sizə. Mayalı xəmirdir. Və belə bir balaca havacıqlar var. Yəni, süd çörəyi sobada bişəndə onlar qalxmasın deyənə mən xudmanı və belə iğnənin ucu ilə həmin havacıq olan yerləri və bu cürlə deşdəkləyirəm. Və süd çörəyi bişəcək 160 dərəcədə konveksiyasız vamla. Biraz 1-2 saniyə saxlayıram. Sobada yığılan isti çıxsın. Xəmirimiz şirindi, tez sallanmasın. Alt, üst, 160 dərəcə. Baxın, görün birinci pillədə. Neçün? Xəmir şirindi, mənə lazımdır ki, qəşək asta bişsin. Məməzlərim, çörəyin ikisi hazırdır, biri sobadadır. Çox vaxtı uzatmadan çörəyin birin ilıq eləmişəm. Kəsim iç görünüşünü göstərim. Və siz nə inirsiniz? Gedirsiniz, xəmir yoğurursunuz, ailən üçün siz çörəyi hazırlayırsınız. Bismillah deyirəm. Çünki süd çörəyini tam soyumalıdır. Baxın, görün necə bişib. Çox mühtəşəmdir. Bir qıçasını da belə kəsim. Və mütləq süd çörəyi evdə bu cür mişar bıçaq olsa çox daha yaxşı olar. Elə bilərsiniz ki, buna baxın, elə bilirsiniz ki, biskvitdir. Azərbaycan milli şirniyyatlarına şirniyyat çatmaz. Mühtəşəmdir, mükəmməldir. Bişirin, hazırlayın. İnanın ki, uşaqlar səhər-səhər bulka əvəzi bunu hətta məktəbə apara bilərlər. Və bir məqam çatırım sizə. Siz istəsəz, süd çörəyinə ədviyyat, ya hilq əlavə edə bilərsiniz, ya da ki, gülab. Sadəcə olaraq, mən bugün Bakı şirin süd çörəyini hazırladım. Buyurun,
Elmira Qadirova'nın YouTube kanalına abunə olun, reseptinlə yararlanın, ailə üzvlərinizi sevindirin. Çox sağ olun.